Qusar şəhərində yerləşən ən saylı hərbi hissədə Şahin hərbi idman oyunlarının zona mərhələsi keçirilib. Məktəblilərin hərbi hazırlığının gücləndirilməsi, ordu sıralarında hərbi xidmətə hazırlığının yüksəldilməsi məqsədilə keçirilən hərbi idman oyunlarında Xaçmaz, Quba, Siyəzən, Şabran, Xızı, Abşeron, Qubadlı və Sumqayıtı təmsil edən komandalar yarışıb. 14 nəfərlik komandaların heyətini 8 və 10-cu sinif şagirdlərindən ibarət oğlan və qızlar təşkil edib. Şahin hərbi idman oyunları Qusar rayon Gənclər və İdman İdarəsinin, Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidməti rayon şöbəsinin və təhsil şöbəsinin birgə təşkilatçılığı ilə keçirilib. Geriyə! Dön! Məktəb daxili yarışlar keçirilmişdir. Məktəb daxili yarışlardan sonra rayon birinciliyi keçirilmişdir. Və ümumiyyətlə, rayon birinciliklərdə birinci yerə layiq görülmüş komandalar bugünləri zona birinciliyində iştirak edirlər. Bu yarışlar hərbi hissədə keçirilir və hər mərhələ üzrə 2 nəfər hakim təyin olunub hərbi hissənin zabitlərindən. Və ümumi belə baxanda uşaqların səviyyəsi yaxşıdır. Məktəb daxili seçmə yarışlar və rayon birinciliyini uğurla adlayan komandalar zona yarışlarında 8 mərhələdə mübarizə aparıb. İştirakçılar sıra hazırlığı, fiziki hazırlıq, darağa patronun doldurulub boşaldılması, avtomatın sökülüb yığılması, hədəfə atəş açmaq, maniyələrin dəf olunması, mülki müdafiə hazırlığı, çadırın qurulması və maskalanması mərhələlərində qüvvələrini sınayıblar. Marş! Şahin hərbi idman oyunlarının zona mərhələsində ilk iki yeri tutan komandalar finala vəsiqə qazanacaq. Bu mərhələ isə mayın ilk 10 günlüyündə Bakıda keçiriləcək. Elmar Əbülfətoğlu, Məhərrəm Noruzoğlu, Qusar.